Mənim bu dünyada xoşbəxt olmağa görən haqqım varmı? Yəqin ki, yoxdur. Bir gün bu dünyadan qaçıb uzağa, deyərəm ilahi, dünyan soyuqdur. Deyərəm ilahi, bu necə işdir? Tüpür günəşə də, tüpür aya da. Ya sən bu dünyanı tamam dəyişdi, ya özgə gözlə bax bu dünyaya da. Biraz yağışdan kəs, biraz bulutdan. Qoy bu köhnə evin damı dammasın. Biraz sevincdən kəs, biraz ümiddən. Qarışdır dərdimə, havalanmasın. Özün ki, həmişə göydən baxırsan. Mən axı kiməm ki səni aldadam? Kefim saz olanda yaddan çıxırsan. Kefim pis olanda düşürsən yada. İndi ha söz qoşumaya, ulduza, ha deyim bu gecə gözəl gecədir. Bu gecə mən sənə üz tutmuşamsa, özün bilirsən ki, keyfim necədir. Nə çoxdur keyfimə soğan doğrayan. Keyfimdən xörəyimi bişirəcəklər. Mən axı nə şaham, nə şah oğluyam. Məni hansı taxtdan düşürəcəklər? Məni saymayanı mən də saymadım. Artdı gündən günə saymadıqlarım. Sən mənim başıma ağıl qoymadın, onların başına ağıl qoy barı. Mən saymayanlar axmaqdır, axmaq. Onlar nə bilir ki, axı kiməm mən? Məni saymayanlar bir vaxt sayacaq. Onda görəcəklər. Bir yox, minəm mən.